Dəyərli şagirdlər, baxaq sualın izahına. Verilib ki, ABCD düzbucaqlı trapesiyadır. AB BC-yə bərabərdir və AD-nin AB-yə perpendikulyar olduğunu görürük. Bizdən nəyi soruşur? Perimetrini soruşur. Ümumi perimetri deyir tapın. Baxın, buradan bir. Bu xətti indirsək. Bura neçədir? 4. O zaman burada 4-dür. Bura 8-dirsə, bu xəttdə baxın, o da neçə olacaq? 8 olacaq. İndi burada verilən bir düzbucaqlı üçbucaq var. Düzdürmü? Burada 90 dərəcədir. Burada 4-dürsə, bura bir x desəm, o zaman burada x minus 4 olacaq. Artıq təxmini görmək olur ki, 6, 8, 10 düzbucaqlı üçbucaqdır. Gəlin həlinə baxaq. Katetim 8. Üzərinə gəlinsin. Digər katetim x minus 4-ün kvadratı bərabərdir hipotenuzun kvadratına. 64 plus x kvadrat sonra çıxılsın 8x plus 16 bərabərdir x kvadrat. Buralı neçə eləyəcək toplasam? 80. Baxın, bu x kvadratla bu x kvadrat gedir. Qalır 80 bərabərdir. Mənfi 8-i atıram digər tərəfə. Müsbət 8x. Buradan x alıram 10. Deməli, x 10-dursa, bura 10 olacaq. Birbaşa bura neçə deyəcəyik? Bura deyəcəyik 6. Bəs perimetr neçə olacaq? Baxın, 4, 8, 10, 10. Yəni 4 plus 8 plus 10 plus 10. 20, bu da 12. 32. Deməli, perimetr neçə imiş? 32 imiş.